Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayam. Deməli, artıq ayın 11-idir. Dünənləri mən Kiyevdə mavi ekran qarşısında, ayın 10-u Azərbaycanda 27 il erməni faşizmin əsarətində olan torpaqlarımızın alınması münasibətilə Azərbaycanda keçirən o izdiham dolu doğrudan parada baxanda, yəqin ki, bunu qəribdə olan Azərbaycanlılar ürəyi Azərbaycanla döyünənlər hiss edirdi ki, onların sevinci necə həddüdüdür, yox idi. Doğrudan gözləri dolurdu, onlardan da biri mən idim. Allah da alıb bu sevinci bizə bağışlayan şəhidlərimizə, qəni-qəni 2783 şəhidimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə şəfa versin, orada döyüşən ballarımızın Allah bütün arzularını yerinə yetirsin. Mənim bu iki çıxışım tam başqa şeyləndir. Naxçıvandan seçilmiş Milli Məclisin tulası, üz qarası, qaloşu və oğraşı Siyavuş Novruzov. Siyavuş Novruzov, hamı bilir ki, sən Heydər Əliyevin dövründə onun dalını, İlham Əliyevin qabağını yalayanlardan olmuşsan. Mavi ekranlardan düşmürdün. Niyə görə sən bu 44 gün İkinci Qarabağ Savaşında bir dəfə həmin o Naxçıvandan Cındır, sən oradan seçilmişsən. Hansı? Qurban olum Naxçıvan torpağına, qurban olum oranın xalqına və orada çoxlu şəhəd verdi. Hansı şəhəd ailəsinin qapısını gedib açmışsan, hə? O quraş. Sən açdığın qapı, adını qoyduğum qoca Mazelli, qoca oğraş, qoca şərəfsiz Ramiz Mehdivin nəvəsini toyolar. Beqeyrət, hansı bir xəstəxanaya gedib qazilərə baş çəkmişsən? Mən deyəndə ki, Milli Məclisdə üçündən, dördündən başqa oğraş binamız bir şərəf yığışıb bəziləri komet yazırdı təxribat aparmaya. İndi siz özünüz deyin, mən o komet yazanlar. Naxçıvandan seçilən bu oğraş, bu bir qeyrət. Keçən verişlərimdə də demişdim, çay qırağında solu ola bayra çıxıb dalını su əvəzində daşdan silən Siyavuş Novruzov oğraş. Səhv deyirəm, haradaydı bunlar? Hansı şəhidin problemini, hansı qazinin problemini, hansı yaralının ailəsinin problemini bunlar həll elədilər, hə, əzizləyicilər? Bir daha buna mənə deyin də. Sonra mənə yazın ki, Maksud Mahmudov təxribat aparır, Maksud Mahmudov yenə başlayıb düz söhbət eləmir. Bu bir qeyrət köppoy oğlu. Niyə görə? Hamımız bilirik ki, bu abijinidir. Azərbaycanda vırlanlar, İlham Əliyevdən abijini düşürlər. Öz şəxsi ambisiyalar var, sən saxlayaydın. Sən ayın onu xalqın sevincinin içində olmalıydın. Bu 44 gün vuruşan qazilərin, şəhid ailələrinin, orada vuruşan balaların problemini həll eləməliydin. Qoymayaydın ki, camahat Tolik kimlərin, Kamil kimlərin, bir çox təzə çıxan, özünü mən nə bilim, ya camahatı canlayan çıxan, həmin o geylərin qabağına gedib əyilməyidilər öz problemləri üçün. Hə? Şərəfsiz, beqeyrət, səhv danışıram. Arvadın nə poxa dərmandı, ombusvan götürdü, heylə, İlham Əliyev gətirdi, onura qoydu. Ada sizin tumuvuz, zatıvız xarabdır. Ada sizin qeyrətviz, mənliyiviz xarabdır. Beqeyrət. İkinci kəndirəm, İlham Əliyevdən abijin, sən özün biləsən, Azərbaycanın oğlu dövsən. Sən Azərbaycanın oğlu ola bilməzsən, çünki sənin qanında təmiz Azərbaycan qanı axmır. Çünki sənin ürəyin Azərbaycanla döyülmür. Öz İlham Əliyevlə Uman Küsəyin var, qoy qırağa, xalqdan da Uman Küsənliyin var. Niyə sən xalqın sevincinə, xalqın kədərinə bölüşmürsən, hə? Siyaduduş Novruzov, mən çox üzrəm, sən elə siyaduduş yaraşır, siyaduş yaraşır, siyabayquş yaraşır, qaloş köppoy oğlu. Səhv danışır, hə? Dinən Maksud Mahmudov səhv danışır. Sizdə taxsır deyil. Sizi o Milli Məclisə gətirib oturanlarda da taxsır. Bəli, İlham Əliyev çox səhvlər eləyib vaxt ikən. Bunu da deyəsəm. Bəli, 7 rayonumuzu Türk xalqının sayəsində və ən əsası bizim ordumuz sayəsində geri aldı. Plusları artırdı öz xeyrinə. Düz elədi, sağ olsun. Ta ki, sizin kimi ən böyük minus vaxt ikən başına yığan şərəfsiz beqeyrətləri itirəndən sonra ən böyük pulusu da qazansa, onda deyərək ki, bu kişi əməlli başlı iş görür də. Daha başqa söhbət eləmək lazım deyil.
en büyük minus sizi kimi oğraş memurlar, bir qeyrət memurlar, Azerbaycanı talayan memurlar, nazirlər onu rədd edib pürsün eləməkdir. Ora Hikmət Acıyev kimi ürəyi Azərbaycanla döyünən Azərbaycan oğlu gətirib qoymalıdır. Bax onda deyərək ki, doğrudan da mən həmişə kimi dedim, üçüncü Qarabağ ermənilərdən təmizləmə Bakıda müharibəsini utduq. Artıq səhər açılır, Azərbaycanda iki saatdan sonra namazdır. Yenə ağzımdan artıq sözlər çıxdısa, üz istəyirəm. Bu şərəfsizlərə, bu bir qeyrətlərə, bu sözlərə layiqdir. Mavi ekran qabağında oturub izləyən anabazlar, hamınızdan üz istəyirəm. Sübh namazı olacaq, namaz qılanlar. Allah Taala namazımızı qəbul eləsin. Bütün Azərbaycan xalqı, ayın 11-i günümüz uğurlu olsun. Öpürəm sizi, ürəyim sizləndir. Sağ olun.